Son vaxtlar Azərbaycana demokratiya dərsi keçməyə cəhd göstərən Fransanın öz tarixinə nəzər salsaq, bir sıra suallar meydana çıxır. Daxilindəki müstəqillik çağırışlarından biganə qalan rəsmi Parisin tamam fərqli bir regionda, Qafqazda Azərbaycana qarşı ermənilərin azadlığı ilə bağlı çağırışları nəyə xidmət edir? Bir vaxtlar ATƏT-in Minsk qrupu örpəyinə büründüyünə görə neytrallıq görüntüsü yaradan Fransa maskasını tamamilə cırıb. Bu ölkənin prezidenti artıq diplomasiyanı kənara tullayaraq ermənidən daha qatı erməni siyasətini yürütməyə başlayıb. Fransa parlamentinin həm yuxarı, həm aşağı palatasının Azərbaycana qarşı qərəzli qətnamələri bir daha təsdiq edir ki, burada Fransa xalqının deyil, məhz bu ölkədəki erməni azlığın güya maraqları qorunmaqla əslində öz şəxsi maraqları əsas götürülür. Məqsədi isə bu ölkədə yaşayan ermənilərin seçkilərdə səsini əldə etməklə yanaşı, onlardan maliyyə dəstəyi almaqdır. Senatın və Milli Assambleyanın Azərbaycanı hədəf alan qətnamənin lehinə səs verməsini mən də sizin kimi böyük ədalətsizlik və kədər hissi ilə öyrəndim. Ədalətsizlik. Ona görə ki, imzalayanların əksəriyyəti Ermənistan və Azərbaycan arasında münaqişənin real və tarixi faktlarından məlumatsızdılar. Burada təcavüzkar və hücuma məruz qalan tərəfin rolları dəyişdirilib. Fransa 2 il öncə sona çatmış münaqişədəki gərginliyi bərpa edir. Erməni diasporunun pul kisəsinin gücü ilə qərar verən senatorların qəbul etdiyi qərəzli sənəd Azərbaycan üçün kağız parçasından başqa bir şey deyil. Görürsən, Fransa öz ölkəsində sayı 1 milyonu ötən ermənilərə muxtariyyət verməyə hazırdırmı? Və yaxud əsrlər boyu Fransa əsarətindən xilas olmağa çalışan Korsikaya, görürsən, rəsmi Paris nə vaxt azadlıq verəcək? Fransanın 18 bölgəsindən biri sayılan və 350 min əhalisi olan ada 18-ci əsrdən bəri Fransanın əsarətindədir. Muxtariyyətlə bağlı qeyri-müəyyən vədlərlə bu qədər insanın uğrunda döyüşdüyü, öldüyü, həbsə atıldığı və xalqımızın tanımadığı ölkənin hökuməti məni qane eləyə bilməz. Korsika dilinin tanınması və fransız dili ilə eyni status verilməsi üçün mübarizə apararaq. Yüzlərlə Fransa əsarətində yaşayan təkcə Korsikalılar deyil. Bugün Sakit Okeanda, Hind Okeanında və Karib dənizində yerləşən 11 ada dövləti, Cənubi Amerikada bir materik ərazisi, Şimali Amerikada yerləşən digər bir materik ərazisi Fransa əraziləri hesab olunur. Bəs görürsən, azadlıq, bərabərlik şüarları ilə dünyaya xitab edən Fransa senatorları 2 əsrdən çox əsarətdə saxladıqları təxminən 3 milyon insanın müstəqillik və azadlıq hüquqlarını nə vaxt tanıyacaqlar?